Narkotik vasitənin aludəçisi olan gənc küçədə komaya düşüb. Gənc baxın görün özünü hansı vəziyyətə salıb. Ümumiyyətlə narkotik vasitə və psixotrop maddələrin dövriyyəsi, kultivasiyası, sosial şəbəkələrdə təbliğatı ilə məşğul olan şəxslərin aşkarlanaraq məsuliyyətə cəlb edilmələri istiqamətində əməliyyatlar davam edir. TikTok sosial şəbəkəsində narkotik vasitələri təbliğ edən musiqili videolar yayan 11 nəfər saxlanılıb. Saxlanılan şəxslər Fərid Bağırov, Orxan Hüseynov, Kərim Zeynalov, Tərlan Dəmirov, Riyad Misirli, Əli Əliyev, İlkin Cəfərov, İlçin Rüstəmov, Kamil Əliyev, Qurbanəli Əlizadə və Yusif Zayirovdur. Onlarla profilaktik söhbətlər aparılıb, paylaşdıqları videoların zərərli, yeniyetmə və gənclərə göstərdiyi mənfi təsirlər barədə məlumatlar verilib. Bu şəxslərin törətdikləri əmələ hüquqi qiymət verilməsi üçün barələrində toplanmış materiallar məhkəmələrə göndərilib. Mən TikTok videosu çəkərək narkotik vasitələri təbliğ eləmişəm. Elədiyim əmələ görə peşmanam və heç kimə narkotik vasitələrdən istifadə etməsini istəmirəm, məsləhət görmürəm. Və elədiyim hərəkətə görə, o videoya görə Azərbaycan xalqından üzr istəyirəm. Sosial şəbəkədə meyxana vasitəsilə narkotik vasitələri təbliğ etmişəm. Bu əməlimdən çox peşmanam. Sosial şəbəkədə meyxana vasitəsilə narkotiki təqlib edən video çəkib paylaşmışam. Narkotik zərərli şeydir, məsləhət şey deyil, heç kimə məsləhət görmürəm. Etdiyim əməldən də peşmanam. Paytaxtın 9-cu mikrorayon ərazisində narkotik vasitənin aludəçisi olan gənc komaya düşüb. Patı adlandırılan metamfetamin istifadə edən gəncin huşu gedib, ara sıra çabalayıb. Hadisə yerinə gələn polis əməkdaşları onu xəstəxanaya yerləşdiriblər. Binəqədi rayon polis idarəsinin 7-ci polis bölməsinə bir gəncin narkotik istifadəçisi olması barədə valideynlər tərəfindən müraciət edilib. Həmin gəncin narkoloji mərkəzdə müayinədən keçməsi təmin edilib və laborator analizləri nəticəsindən sonra həmin gəncin narkotik istifadəçisi olduğu məlum olub. Balakəndə isə metamfetamin və heroin satan şəxslər saxlanılıb. Saxlanılan Qullar kənd sakini Vasif Məmmədovdan külli miqdarda psixotrop maddə metamfetamin aşkarlanaraq götürülüb. Analoji fakta görə Balakənd sakini Rafil Əliyev də saxlanılıb. Patı deyilən şeydən üstündə polis əməkdaşları mənə yolda saxlayıb, gətirdilər şöbəyə. Bundan heç kəsə də məsləhət görmür, yəni çəksin. Təsəddarı çox əsəb verir. Salyan sakinindən də külli miqdarda narkotik vasitə aşkarlanıb. Narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən rayon sakini Abdurrahim Axundova məxsus evə keçirilən baxış zamanı oradan 14 kilogram 775 qram qurudulan marixuana, həyatyanı sayəsindən isə yaş vəziyyətdə çəkisi 19 kilograma yaxın olan 27 ədəd çətənak yolu aşkar edilərək götürülüb. Həkimdə işgül çətənak yollarından 22 ədəd çıxadılmışdır, biraz da qurulmuş. Məşallara yığılmışdır. Əvvəllər də məhkum olduğu için çox peşmanam. Qeyd edilən bütün faktlarla bağlı araşdırmalar davam etdirilir. Şəlalə Rəşidova, ATV Xəbər.